Azərbaycanda insanların orta yaşı dünya ölkələri ilə müqayisədə az da olsa pensiya yaşı çoxdur. 65 yaş həddi ilə bağlı uzun zamandır mübahisə var və əksəriyyət bunun azaldılmasının tərəfdarıdır. Bundan əlavə, Azərbaycanda vətəndaşların pensiya alması üçün ya 25 il iş stajı olmalıdır, ya da tələb olunan qədər pensiya kapitalınız. Təsəvvür edin ki, pensiya yaşınız artıq çatıb, amma nə 25 il stajınız var, nə də ki, lazımi kapitalı yığa bilmirsiniz. Belə olan təqdirdə həmin şəxs pensiya ala bilmir. Məsələ ilə bağlı danışan hüquqşünas Ramiz Süleymanov referans hesab bildirib ki, əgər pensiya kapitalınız tələb olunan məbləğə çatmırsa, bu zaman çatışmayan hissəni xüsusi hesaba qoymaqla pensiya almaq hüququnu əldə edə bilərsiniz. Vətəndaşların pensiya hüquqları əmək pensiyaları haqqında qanunla tənzimlənir və Azərbaycanda minimum pensiya 280 manat təşkil edir. Birinci növbədə əmək pensiyası, əmək pensiyaları haqqında qanunda nəzərdə tutulmuş qaydada və şərtlərlə müəyyən edilən məcburi dövlət sosial sığorta olunanların, onların əmək pensiyası təyin olunduqdan əvvəl aldıqları əmək haqqı və digər gəlirlərdən hesablanan aylıq ödənişlərdir. Bununla birlikdə həmin bir tutumlar nəticəsində şəxsin əmək pensiyası kapitalı toplanır. Azərbaycan Respublikasında 2023-cü il üçün əmək pensiyasının minimum həddi 40.320 manat tələb olunub. Hüquqşünas qeyd edib ki, tələb olunan bir digər məsələ isə şəxsin 25 illik əmək stajının olmasıdır. Onun sözlərinə görə 2006-cı il yanvarın 1-də 2018-ci il iyun ayının 1-nə qədər əmək pensiyası kapitalı toplanmış şəxsin sosial sığorta stajı avtomatik hesablanır. Əgər burada hər hansı bir çatışmamazlıq olarsa, həmin şəxsi 280 manat yox, 220 manat verilir. Yaşa görə əmək pensiyası təqdim olunan zaman 63 yaşına çatmamış kişilər və ya 60 yaşına çatmış qadınlar fərdi hesablarının sığorta hissəsindən qeydə alınmış pensiya kapitalının əmək pensiyasının minimum məbləğindən az olmayan pensiya təminatı imkan verildikdə sığorta stajından asılı olmayaraq şəxs pensiya hüququ əldə edir. Vətəndaşların əmək stajı tam olubsa, lakin onların pensiyası kapitalı toplanan məbləğ 40.320 manatı qarşılanmırsa, vətəndaşa təklif olunur ki, ya çatışmayan məbləğ onun özü tərəfindən təqdim olunsun və həmin məbləğ onun pensiya kapitalına əlavə olunsun, beləliklə o ayda 280 manat pensiya almağa başlasın və ya əksinə, bu məbləği vermədən də şəxs dövlətdən 220 manat məbləğində pensiya ala bilir. Kəsir hissəni şəxs özü hesabına qarşılamaq istəyirsə, buna imkan yaradılır və nəticə itibarilə həmin şəxs digər vətəndaşlar kimi aylıq 280 manat pensiya alır, deyə Ramil Süleymanov əlavə edib. İqtisadçı ekspert Natiq Cəfərli bildirir ki, Azərbaycanda pensiya kapitalı ilə bağlı ciddi problemlər mövcuddur. Pensiya kapitalı ilə bağlı ən böyük problem avtomatik olaraq minimum təqaüd artığı zaman pensiya kapitalının da artmasıdır. Hazırda Azərbaycanda və dünyada inflyasiya var. İndeksləşdirilmə aparılır. Keçən il minimum təqaüd 240 manatdan 280 manata qaldırıldı. Avtomatik olaraq qanuna əsasən pensiya təqaüd fondunun yığım hissəsi 40.320 manata qalxdı. Bu doğru deyil. Sabah minimum təqaüd 400 və ya 500 manat qalxsa belə çıxır ki, pensiya kapitalı 70-80 minə qədər artacaq. Bu qədər vəsaiti heç kim yığa bilməz. İqtisadçı qeyd edib ki, Azərbaycanda özəl təqaüd fondları yaradılmalıdır. Onun sözlərinə görə bu zaman belə addımların atılmasına ehtiyac yaranacaq. Yəni, vətəndaşla özəl təqaüd fondları arasında ayrıca fərdi müqavilələr bağlanacaq. Belə olan halda kapitalın yığım hissəsini artırmaq da olar. Əlavə, özünüz də vəsait qoya bilərsən və ya təqaüdü çıxan insan sonra yığdığın vəsaiti hansı formada bölünməsini də təyin edə bilər. Hətta kapitalın yığım hissəsinin vərəsəlik hüququ ilə öz ailə üzvü də götürə bilər.